nin Wuhan şəhərində yayılan və 30-a yaxın insanın ölümünə səbəb olan koronavirusun ortaya çıxması ilə bağlı versiyalar analiz edilib. Publika.az xəbər verir ki, yeni tip koronavirus kəskin tənəffüs yolu sindromu və yaxın şərq tənəffüs çatışmazlığı sindromu ilə eyni mənbədən gəlir. Bu iki sindromda da Virusun qaynağı yarasadır. Lakin onun insana keçməsi üçün vasitəçi heyvan lazımdır. Tibbi viroloji jurnalında yayımlanan araştırmada yeni virusun qaynağının yarasə ola biləcəyi ehtimalı üzərində dayanılıb. Lakin koronavirusun insana keçməzdən əvvəl mutasiyaya uğraması ehtimal edilir. Araştırmaçılar bu nöqtədə Yəni virusun biri yarasadan yoluxmuş 2 koronavirusun birləşməsi ola biləcəyini iddia edir. Ən böyük ehtimal ilandır. Çinin Pekin Universiteti Səhiyyə Elmləri Mərkəzindən olan Wei Qi ilə Pekin, Nanjing, Ningbo və Wuhan şəhərlərindən olan tədqiqatçılar virusa yolxanlardan götürdükləri gen nümunələrindən Yola çıxaraq müəyyən etdikləri genetik kodu fərqli növbə heyvanlardan alınan 217 koronavirusla qarşılaşdırıb. Araştırmaçılar 2019-un protein kodlarının daha çox Çində yaşayan 2 ilan növünün daşıdığı koronaviruslarla oxşarlıq təşkil etdiyini ortaya çıxarıb. Araşdırmanın nəticəsi virusun ilandan keçmiş ola biləcəyinə şəhad verir. İlanların Wuhan şəhərində virusun ortaya çıxdığı düşünülən dəniz məhsulları bazarında satılması virusun əvvəlcə yarasadan ilana, onlardan da insanlara yoluxması ehtimalını ağla gətirir. Buna baxmayaraq, Pekindəki Zoologiya İnstitutunun araşdırmacısı Xing Aihua virusun kaynağı ilə bağlı olaraq təkzə genetik kollaşdırılmadakı oxşarlıqların bəs eləcək dəlil olmadığını söyləyib. Qeyd edək ki, ortaya çıxdığı yerin adı verilən Wuhan virusu nəfəs alma, asqırıq və öskürək zamanı hava yolu ilə keçir. İlkin simptomları yüksək temperatur, boğaz ağrısı, öksürək, nəfəs çatışmazlığı və ishaldır. Bir müddət sonra sətərcəm və böylə çatışmamazlığına səbəb olur. Ölüm riski yüksəkdir.